Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'nin cənub şərqində baş veren 7,4 bal gücündə zəlzələ nəticəsində ölənlərin sayı 76'ya çatıb. Yaralananların sayının 440'a çatdığı bildirilir. Baku Vez xəbər verir ki, Malatya şəhərində zəlzələ nəticəsində ölənlərin sayı 23'ə yüksəlib. 420 nəfər yaralanıb. Şanlıurfa şəhərində zəlzələ nəticəsində ölənlərin sayı 17'ye çatıb. Türkiye'nin cənub şərqində baş verən 7,4 bal gücündə zəlzələ nəticəsində azı 51 nəfər ölüb. Bildirilir ki, zəlzələnin ocağı Kahramanmaraş şəhərinin Pazarçıq rayonu ərazisində 7 kilometr dərinlikdə olub. Türkiye'nin Daxili İşlər Naziri Süleyman Soylu ölkədə baş verən güclü zəlzələdən ən çox zərər çəkən bölgələri açıqlayıb. Bunlar Kahramanmaraş, Hatay, Gaziantep, Osmaniye, Malatya ve Adıyaman'dır. Osmaniye şehrinin valisi Erdinç Yılmaz bildirib ki, zelzeleden şehirde 34 bina dağılıb, 5 nəfər halak olub. Şanlıurfa şehrinin valisi Salih Ayhan açıqlayıb ki, 16 bina dağılıb, 10 vətəndaş ölüb.